Salam, hər vaxtınız xeyirli olsun. Hörmətli tamaşaçılar, İTV Xəbərin saat 12 olan buraxılış efirdədir. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Hipermarketdəki hadisəni törədənlərdən biri məhv edildi, digəri tutuldu. Silahlı basqında öldürülən Rüfət Həşimov vətən müharibəsi iştirakçısı olub. Ukrayna Baxmutun işğal xəbərini təkzib etdi. Şəhər uğrunda ağır döyüşlər davam edir. Bu aydan etibarən Qəbələyə qatarla səfər etmək mümkün olacaq. Kürdə suyun səviyyəsinin günbəgün azalması Neftçala və Salyan rayonlarında ciddi problemlər yaratdı. Mütəxəssislər həyəcan təbili çalır. İndi isə daha ətraflı. Ötən gün axşam saatlarında polis əməkdaşları tərəfindən Fəvvarələr meydanında əməliyyat keçirilib. Çevik əməliyyat axtarış tədbirləri nəticəsində cinayət törətməkdə şübhəli bilinən şəxslərdən biri 22 yaşlı Ruhlan İsmayılovun paytaxtın Səbail rayonu Hacı Zeynalabdin Tağıyev küçəsindəki 19 saylı binada gizlənməsi müəyyən edilib. O saxlanılarkən avtomat silahdan polis əməkdaşlarına qarşı müqavimət göstərib. Lakin polislərin çevik və cəld reaksiyası ilə görülən tədbirlərlə o zərərsizləşdirilib və edilib. Cinayətkarlardan digəri isə saxlanılıb. Xatırladaq ki, ötən gün günorta 12 radələrində Xətai rayonu ərazisində yerləşən hipermarketlərdən birində silahlı basqın olub. Nəticədə bir nəfər Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin əməkdaşı Rüfət Həşimov həyatını itirib, iki nəfər isə yaralanıb. Hipermarketdə silahlı basqında öldürülən Həşimov Rüfət, Rahiboğlu, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin tabeli qurumu hərbiləşdirilmiş mühafizə idarəsinin əməkdaşı olub. 35 yaşlı Rüfət Həşimov kickboks üzrə Respublika mükafatçısı və 2-ci Qarabağ müharibəsinin könüllü iştirakçısı idi. O, vətən müharibəsində, Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edib. Bu haqda mərhum özü İdman TV-də yayımlanan Qəhrəmanlarımızı Tanıyaq proqramında danışıb. Könüllü yazılmışdım. Sonra məni çağırdılar, elə forma ilə, elə iş forması ilə getdim, hamıyla sağollaşdım, hamıllaşdım. Gəldim evə qayıdanda, evə gələndə və anam məni gördü. Dedim, ana nə olub? Dedim, heç də ana gedirəm şey, təlimlərə çağırıblar. 3 ay zat təlimlərdə olacaq. Yəni, olduğumuz ərazilərə, Şuşanın özünü görmək istəyərdim, Laçına qalxmaq istəyərdim. Qubadını, yəni ki, bu əraziləri yenə də gedib görmək istəyərdim. Bəli, məhz Rüfət kimi oğulların sayəsində biz işğaldan azad olunan torpaqlara alnı açıq, başı dik qayıda bildik. Onlar da Zəngilana, Ağalı kəndinə gözyaşları ilə qayıtdıqlarını deyirlər. Lakin bu dəfə gözlərindən axan sevinç gözyaşları idi. Bir ailənin doğma yurda köç sevinci, sözlərə sığmayan duyğuları əməkdaşımız Ayşən Hüseynovanın reportajında. Sevincimizin həddi düzü yoxdur. Biz buradan köçəndə ağlaşmayla getdik. Zəngilan alınıb nə? Sevinməyimiz Quran haqqı. Dəhşət oldu da bizim sevincimiz. Üç qardaşım gedi, mamam gizlət, hamısı oradadırlar. Bir dənə mən qalmışdım. İndi inşallah mən də gedirəm Allah qoysa. Sağ Allah qoysa, orada görüşəcəyik. Danışanlar iki qardaşdır, artıq həm də qonşu. Biri düz Zəngilandan durub gəlib qardaşının köçünü doğma yurda aparmaq üçün. Axı, çox az qalıb. Bir neçə saatlıq yol onlara illər kimi gəlsə də, nəhayət qovuşma anı gəlib çatır. Həm doğma torpağa, həm də sevdiklərinə. Şükür gəldi çıxdıq elimizə, obamıza. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin ki, belə bir günü qismət elədi bizə. Sumqayıtdan köçürdük qardaşımızı, gətdik. Min şükür Allaha ki, çox sevindi. Çox gözəl, çox gözəl həyat buradaymış. Həyəcanla coşub daşanlar kimi duyğularına qərq olanlar da var. Necə biz onlara sual verməkdə aciz isə, onların da kəlmələri yaşadıqları duyğular qarşısında aciz qalır. Hazırsan, getdi. Buyur. Hazıram, amma danışmağa hazır deyiləm. Çünki bunu nə dillə deyiləsidir,
nə də ağıllara sığasıdır. Allah ilk öncə mən şəhidlərimizi yad edirəm belə yerdə. Həqiqətən də mən indi ailəmlə gəldiyim yerdə nələr keçirdiyimizi Allah bilir. Allah şəhidlərimizə rəhmət eləsin. Onların anaları ağladı ki, milyonlarla analar sevinsin. Ağalı kəndini bu qədər xüsusi eləyən bir məqam var. Bura vaxtilə ən son işğal olunan ərazilərdən idi, yəni son vidalaşdığımız yer. Bəlkə də elə buna görə indi ilk qayıdış nöqtəmizdir. Yenidən başlamaq, qrup yaratmaq üçün. Bugün qapısı açılan hər ev yeni başlanğıc deməkdir. Təkcə ağalı üçün yox, işğaldan azad olunmuş hər bir qarış üçün. Ayşən Hüseynova, Namiq Ağayev, Qadir Əliyev, Anar Ağızadə, Fidan Şakirqızı, İTV Xəbər, Zəngilan. Türkiyənin Bingöl vilayətinin Genç rayonunda 4.1 bal gücündə zəlzələ olub. Təbii fəlakət saat 23:59-da baş verib və yerin 14 kilometr dərinliyində qeydə alınıb. Xatırladaq ki, fevralın 6-sında baş verən zəlzələ nəticəsində həlak olanların sayı isə 46 minə yaxınlaşıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu bildirib. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı ötən gün Rusiya qüvvələrinin 130-dan çox hücumunun dəf edildiyini açıqlayıb. Baxmut şəhərinin Rusiya qüvvələrinin nəzarətinə keçdiyi barədə xəbərlər isə təqzib edilib. Bu arada Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump Rusiya-Ukrayna müharibəsini bir günə bitirə biləcəyini iddia edib. Baxmut, Rusiya qüvvələrinin neçə aydır ələ keçirməyə çalışdığı şəhər. Hazırda müharibənin ən qaynar nöqtəsi məhz buradır. Ağır döyüşlərə baxmayaraq, Ukrayna hərbiçiləri şəhər uğrunda müqavimət göstərməyə davam edir. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı şəhərin Rusiya qüvvələrinin nəzarətinə keçdiyi barədə məlumatları təkzib edib. Qeyd olunub ki, Ukrayna hərbiçilərinin Baxmutdan kütləvi çıxarılması ilə bağlı yayılan xəbərlər də həqiqəti əks etdirmir. O da bildirilib ki, əsas döyüşlər əvvəlki kimi şəhər ətrafında gedir. Bu arada Rusiyanın müdafiə naziri Sergey Şoygu Donetsk cənub zonasındakı komanda məntəqəsində olub və burada əsgərlərin bəzilərini orden və medallarla mükafatlandırıb. Qərb müttəfiqləri isə növbəti dəfə Ukraynaya dəstəyini ifadə edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və Almaniya kansleri Olaf Scholz'un Vaşinqtonda keçirilən görüşündən sonra verilən açıqlama belə olub. Ukraynanı istədiyi qədər dəstəkləməyə davam edəcəyik. Birləşmiş Ştatların eks-prezidenti Donald Trump isə müharibəyə dair açıqlaması ilə diqqət çəkib. Belə ki, o, yenidən prezident seçiləcəyi halda Rusiya-Ukrayna müharibəsini bir günə bitirə biləcəyini deyib. Fransada məktəbliləri daşıyan avtobus qəzaya uğrayıb, nəticədə 21 nəfər xəsarət alıb. İlkin məlumata görə qəzaya səbəb sürücünün idarə etməni itirməsi olub. Faktla bağlı araşdırma aparılır. Malayziyada daşqın səbəbindən 40 min nəfər təxliyə olunub, xilas olunanlar üçün müvəqqəti sığınacaqlar fəaliyyət göstərir. Təbii hadisəyə görə azı 4 nəfər həyatını itirib. Amerika sahillərində Avstraliyaya gedən gəmidən 2 tondan artıq kokain ələ keçirilib. Əməliyyat Amerika Birləşmiş Ştatları və Avstraliya hüquq mühafizə orqanları tərəfindən aparılıb. Avstraliyaya istiqamət alan gəmidə beynəlxalq axtarışda olan 12 nəfər narkodiller də saxlanılıb. Gəmi Amerika sahilinə gətirilərək müsadirə edilib. Dəniz suyunun kürə qarışmasının qarşısını almaq məqsədi ilə çayın deltasında bənd vurma işləri başa çatıb. Daha doğrusu, çayın qarşısı alınıb. Belə olan halda kürdə suyun səviyyəsi qalxmalı,
su aşırıcı bəndin üzərindən su keçməliydi. Amma indi bunun tam əksi olub. Kürdə suyun səviyyəsi günbəgün azaldığından Neftçala və Salyan rayonlarında ciddi problemlər yaranıb. Heç kimin ağlına gəlməzdi ki, nə vaxtsa kür qurumaq təhlükəsi ilə üz-üzə qalacaq. Şor su qarışmasın deyə deltada su aşıran bənd vurulacaq. Çay dənizindən ayrılacaq. Amma bu baş verdi. Artıq bir neçə aydır davam edən bənd vurma işləri nəhayət bax beləcə sonluqla nəticələnib. Daha doğrusu Neftçala rayonunun ərazisindən keçən Kürün deltasında su aşıran rolunu oynayacaq bəndin vurulması ilə çayın qarşısı kəsilib. Onu da deyim ki, layihə çərçivəsində vurulmuş bu bəndin uzunluğu 350, eni isə 16 metrdir. Su aşıran bənd çay daşları ilə bərkidilib, bənd yulmasın deyə üzəri dəmir çərçivələrlə örtülüb. Hazırda şor suyun kürə qarışmasının qarşısı alınsa da, vəziyyət heç də ürək açan deyil. Çayda suyun səviyyəsi artmaq əvəzinə günbəgün azalmaqda davam edir. Artıq kürdə suyun səviyyəsi minimum həddən 60-70 cm aşağı düşdüyündən vəziyyət kritikdir. Bu da yerli sakinlərin narahatlığına səbəb olub. Kür çayının deltasını bağladılar. Şor su girməmək üçün. Biz razı. Dedik ki, bəlkə var uribin qalxaq. Bu da qalxmadı. Bax, görün nə tərdi. O bağlanan yerdən bir dəqiq balaca koridor qoymadılar ki, o körpə əmələ gələn balıq, ana balıqlar gəlsin, girsin kür çayına. Kürütün töksün, körpə əmələ gəlsin, gələcək nəsilsin. Bu gələcək nəsil nə yedək? Heç bir şey, balıq yoxdur. Sakinlərin sözlərinə görə axıntı olmadığından çay ciddi çirklənməyə məruz qalıb. Vəziyyət o həddə çatıb ki, indi kürün suyundan istifadə etmək belə mümkün deyil. Su tərtəmiz düşüb, suyun dalı gəlmir, təmiz çirkab sular gəlir. Gün-gündən də çirkablıq artır. Məndə cihaz var evdə, gündəlik ölçürəm. Bir həftə bundan qabaq 780 idi, 900-ə çatıb. Halbuki 100-ə qədər içmək olar da, icazə verilir. Çayda suyun səviyyəsinin aşağı düşməsi su nasoslarının fəaliyyətinə də ciddi təsir göstərib. Kür ətrafında quraşdırılmış su nasoslarının boruları havadan asılı qaldığından su götürmə qabiliyyətini itirib. Artıq bəzi nasoslar sıradan çıxıb. Halbuki indiki dönəmdə yaz tarla işləri başladığından əkin suyuna tələbat daha da artıb. Salyanda isə vəziyyət daha acınacaqlıdır. Çayda suyun səviyyəsi həddən artıq aşağı düşdüyündən kür adi kanala çevrilib. Mən 65 yaşım var. 30 ildən yuxarıdır, təsərrüfatla məşğulam. Kür çayının belə faciələrini mən görməmişəm. Bu günləri martın əvvəlləridir. Kürün daşan, gür olan vaxtıdır. Güya Neftçalada qarışsa azalıb ki, suyun səviyyəsi qalxsın. Bugün suya baxsan, pis qoxu gəlir. Mütəxəssislər isə kürdə suyun səviyyəsinin aşağı düşmə səbəbini belə izah edirlər. Səbəbi odur ki, qabağın kəsiblər, arxadan su gəlmir, bıraxmırlar. Mingəçevir su bıraxsa, su qalxar, axar su təmiz olar həmişə. Su dayanıb, qəti axıntı yoxdur. Mütəxəssislər hesab edir ki, Mingəçevirdən çaya buraxılan suyun həcmi artırılmasa, gələcəkdə kür ətrafı bütün yaşayış məntəqələrində ekoloji fəlakət yaşana bilər. Problemlə əlaqədar Ekoloji və Təbii Sərvətlər Nazirliyinə müraciət etdik. Nazirliyin Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyev bildirdi ki, iqlim dəyişikliklərlə əlaqədar olaraq Kürün Gürcüstandan keçən hissəsində də suyun miqdarının 20-30% azalması müşahidə olunub ki, bu da nəticədə Mingəçevir su anbarına axını azaldıb. Lakin fevral ayında yağıntıların çox olması, aprel-iyun aylarında yağıntıların miqdarının tam hesablanmasından sonra Həmçinin suyun səviyyəsinin artması və anbardan aşağı axının bərpa olunmasından sonra kürdə suyun səviyyəsinin yenidən qalxacağı ehtimal edilir. Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Neftçala, Salyan. Bu aydan etibarən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı-Qəbələ-Bakı marşrutu üzrə sərnişin daşımaları həyata keçirəcək. Media nümayəndələri və rəsmi qurumlardan ibarət heyət sözü gedən Qəbələ rayon vağzalına səfər ediblər və səfərlə bağlı daha ətraflı əməkdaşımız Aytən Şükürovan reportajında. Qəbələyə istirahət məqsədi ilə getmək istəyənlər, orada yaşayan sakinlər və turistlər bundan belə ictimai nəqliyyatın ən güvənli və rahat növü ilə səfər edə biləcəklər. Bu qaya ilə ilk sərnişinlər olaraq Qəbələyə baş tutan birinci səfəri biz etdik.
yolumuz Qəbələ Dəmir yolu vağzalıdır. Qeyd edeyim ki, bu Qəbələyə rəmzi səfər olsa da, digər günlərdə, əsasən də martın 18-dən etibarən biletlər və Bakıdan Qəbələyə yola düşən vaqonlar sərnişinlərin tam istifadəsinə veriləcək. Digər detallarla Namiq Ağayev, Rəhli Rafiq qızı, İTV Xəbər. Və sonda The Beatles qrupunun iştirakçılarının sürdüyü avtomobillər Londonda sərgilənib. Müasir maşınların yanında sadə görsənən Mini Cooper S avtomobilləri sərgidə hamının diqqətini cəlb edib. Sərgi maşınların istehsal tarixinin 60 illik yubileyi ilə əlaqədar keçirilib. Nəqliyyat vasitələrinin sahibləri, qrup üzvləri Paul McCartney, George Harrison və Ringo Starr olub. Növbəti buraxılışı saat 15:00-da olacaq. Nəzərdən qaçırmayın.